Məlum olduğu kimi bu ilin aprel ayının 7-sində Milli Məclisdə bələdiyyələr və torpaq sahələri ilə bağlı məsələlərin müzakirəsi zamanı deputat Etibar Əliyev hazırda Şirvan icra başçısı olan İlqar Abbasovu topa tutaraq onu 14 il rəhbəri olduğu Suraxanı rayonunu talan etməkdə ittiham etmişdi. Deputat o zaman parlamentdə çıxışında bildirmişdi ki, 5 il icra başçısı işləmiş Hacıbala Abıtalıbov və ondan sonra 14 il Suraxanıya rəhbərlik edən İlqar Abbasov rayonun nə torpağı varsa hamısını satıblar və zəbt ediblər. Deputatın sözlərinə görə 222 min əhalisi olan bir rayonda bir peşə məktəbi yoxdur. Lakin onlarla pub, restoranlar, qəlyanxanalar, diskoteka, klublar var. Maraqlıdır ki, deputatın bu çıxışından bir gün sonra onun köməkçisi Pərvin Mahmudov sosial media hesabında paylaşdığı statusda icra başçısı İlqar Abbasovun Suraxanıda olan milyonluq əmlakını satışa çıxardığını deyib. Maraqlıdır, görəsən aradan ötən 6 ayda icra başçısı həmin mülkü sata bilibmi? Bu və ya digər məqamla bağlı araşdırma apararkən öyrəndik ki, icra başçısı İlqar Abbasov 6 ay əvvəl barəsində yazılanların çoxunu internet resurslarından sildirməyə nail olub. Hətta iddialar var ki, hazırda Şirvanda bacanağı ilə əl-ələ verib işləyən İlqar Abbasov həmin vaxtı təkcə müzakirəsi gedən 2,3 milyonluq əmlakını satışa çıxarmayıb, o başqa əmlaklarını da satışa çıxarmayıb. Burada əsas faktor isə siyasi səbəb olub deyə məlumatda qeyd olunur. Qeyd edək ki, xəbərlə bağlı məlumat MİAS saytında yer alıb, səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.